keçirilən iri miqyaslı yarışlardan izləyək. Amma kimin ağlına gələrdi ki, gün gələcək Azərbaycanda da bu miqyasda iri yarışlar keçiriləcək və biz məşəl estafetlərini şəxsən özümün iştirak eləmək bu böyük mərasimdə, bu böyük estafetdə kiçik bir rolun, balaca bir payım varsa bu mənim üçün həm böyük şərəf, həm də böyük bir təcrübədir. İndi istəyirəm ki, etrafınız değişti. İlk Avrupa oyunları sizin için ne demeydi? Böyle bir ses küyü bana gösterin zahmet olmasa. Beynəlxalq müsabiqə var.